Değerli kardeşlerimiz, Allah subhanahu ve teala sonsuz şükürler olsun ki bizi böyle bir meclis yığılmaya müvaffak etti. Müeyyen nimetler var ki az önce danıştığımız kimi Allah subhanahu ve teala bize verdiği birlik, beraberlik, kardeşlik nimeti. Bunun malla veyahut da ki nesep ecabetle evez olunacak bir nimet değil. Çünkü Allah subhanahu ve teala Kur'an'da diyor ki sizler birbirinize düşman idiniz. Yani böyle fikir açısı olsak Peygamberimizin zamanında hele cahiliye döneminde insanlar birbirine hesed, fakirlik, kin, küdret, nesli, ecabet davaları her şey var idi. Buna bakmayarak İslam'a girdikten sonra insanlar hergi şekilde, kamil şekilde bu edaveti, bu düşmançılığı attılar. Allah için dost, kardeş, beraber oldular. Onların dostluğu, kardeşliği onların etmesiyle kifayetlenmedi. Bugünkü bizim zamanımıza geldi. Bu maksatla gelip çattı ki biz de onları özümüze örnek götürerek. Daima Allah Subhanahu ve Teala Kur'an'da Peygamberimizi sallallahu aleyhi ve sellemi örnek götürmemizi buyurur. Ve Peygamberimizle yanaşı onun eshabeleri de o peygamberden edeblenip ve biz de onların edebiyle edeblenmeliyiz. Bu kardeşlik nimetini unutmamalıyız. Bu yani evvel dediğim kimi malla mülkle elde olunan bir şey değil. Bu Allah Subhanahu ve Teala'nın bize verdiği nimetidir. Nimetin de geldiğini bilmek için daha da güzel mehriban olmalıyız. Kardeşliğimizi korumalıyız. Əlavə ortada olacak kin, küdrətdən, yani kısa az bir, xırda bir xətaya göre kardeşliğin üstünden xət çekmek olmaz. Dostu, tanıştı, bunların geldiğini bilmeye lazım. Allah Subhanahu ve Teala bizi daima öz Kur'an ve sünnet üzerinde kardeşliğimizi korumaya müvaffak etsin. Bugün balaca bir mevzu var. Bu mevzuda deyək ki, qəlbə daxil olan əməllərdən sayılır. Yəni bunu əməl-qulub deyilir. Yəni qəlb əməlləri. O da insanın özünü hesaba çəkməsi. İnsanın özünü hesaba çəkməsi. Yəni insanın özünü hesaba çəkməsi lazımdırmı? Belə biz daimi həyatımızda istər özümüz olsun, istər deyək ki, işdə zadda ya müdürük, ya da ki, müdürdən aşağı bir müəyyən səviyyədə işləyən kimsələr müəyyən işləri hesab edirlər. Ya pul götürən vaxtı, yəni mal götürən vaxtı, ya da ki müdür işləri görən vaxtı hesaba çəkir özünü. Bu bizim dünyalıq işlərimiz onun hesabıdır. Və bunu biz dəqiqliklə yerinə yetiririk. Hətta yerini yetirmədikdə, axır hesabdan sonra naqislik görsək, işçilərimizi cəzalandırırıq və s. Və yaxşı bizim axirətimizə yardım edəcək bu mühasibə, bu nəfsi hesaba çəkmək, yəni nə dərəcədə bizim dinimizdə əmirlərdəndir? Yani sünnədir, yoxsa vacibdir, yoxsa məndubdur, yani etsək olar etməsək ama belə yani göz ardı etsək əmələ gəlir mi? İnşallah buna değinək. Baxaq, yani bu dinimizdə yani nəfsi hesaba çəkməyin əsli nədir? Birinci olaraq Allah Subhanahu ve Teala Həşr surəsinin 18-19-cu ayəsində buyurur ki: "Ya eyyuhellezine amenu ittaqullaha vel tanzur nefsun ma qaddemet liğadin vettaqullaha innallaha habirun bima ta'malun." ولا تكونوا كالذين نسوا الله فأنساهم أنفسهم أولئك هم الفاسقون diyor Allah Subhanahu ve Teala. Diyor ki bunu hitap olarak yani Allah Subhanahu ve Teala yani hesaptan gitti ayet yani nefsi hesaba çekmekten danışır. Bunu vacip olmasından bildirir. Burada hitap olarak kimedi? Hitap olarak Allah Subhanahu ve Teala müminlere hitap edir. Diyor ki ey iman getirenler. Sizden bir kimse yani birinci Allah'tan korkun. Allah'tan korkun takvanı bildiriz. Yani özüyle günahlar arasında maniye götürün. Allah'la özünüz arasında yani günahlar arasında maniye götürün ki Allah'a aziz olacak əməllər etməyin. Təqvalı olun. Təqva sözünün mənası budur. Və sizdən bir kimsə sabah üçün nə edəcəyinə, nə qazanacağına diqqət etirsin. Allahdan qorxun. Allah Taala sizin etdiyiniz hər bir əməldən xəbərdardır. Ayənin axırında Allah Taala bizim əməllərimizdən xəbərdar olduğunu bildirir. Deməli, ləbuddur ki, biz nəfsimizi hesaba çəkməliyik. Sonra gələn ayədə 19-cu ayəsində deyir ki Allah Taala: "Və la təkunu kəlləzîne nesullâh fənsâhum ulâike humul fâsikûn." Deyir ki Allah Subhanahu Taala o kəslər kimi olmayın ki onlar Allah'ı unuttular ve Allah da onları unuttu. Bu kimseler, bunlar kimlerdir? Bunlar fasiklerdir. Yani burada ne demek istiyor? İnsan eğer mümin bir kimse nefsini hesaba çekmirse, nefsini yani hayır, amel üzere nefsini hesaba çekmirse kimlerden sayılır? Ulaike humul fasikun diye Allah Subhanahu Teala onları fasik adlandırır. Yani nefsini unutan, nefsine hayır, ne şer üzere nefsini hesaba çekmeyen bir kimse Allah Subhanahu Teala fasik adlanır. Fasik de günahkar bir kimse olaraktan deyilir. Bu Kur'an'dan delildir ki Allah Subhanahu ve Teala bizlere nefsimizi hesaba çekmeyi
nefsimizi hesaba çekmeyi buyurur. Bu da yani Kur'an'da olan bir şeyin de vacip olması bildirilir. İkinci sünneden olan deliller, iki nefsi hesabı çekmeye olan Peygamberimizden Şeddad İbni Avus'tan gelen hadisti Allah Nebisi Allah'ın salamı üzerine olsun der ki El keyyisu men dâne nefse ve amel lima ba'del mevt. Ravahu Tirmizi ve kâle hasenul hadis. Der ki Şeddad İbni Avus der ki Peygamberimiz demiştir ki akıllı bir kimse yani akıllı kimse o kimsedir ki dâne nefse. Nefsini hesaba çeker. Bunda kifayetlendik mi? Nefsi hesaba çektikten sonra amile lime ba'del mevt. Ölüm için yani ölümden sonra hayat için tedarük görür. Hayır emellerle tedarük görür. Bazen burada Peygamberimiz sallallahu aleyhi ve sellem bize bildirmek ağlı kimse kimdir? Biz mesela için bizden sonra ağlı kimse kimdir? Müeyyen nezaretler koyabilir ortaya. Falan kes ağlıdır, falan kes ağlıdır. Lakin burada Peygamberimiz esli meseleden yanaştığı meseleye ki ağıllı bir kimse, ağıllı kimse o kimsedir ki nefsini hesaba çeker. Mesela şimdi ağıllı tacir diyen kimdi? Yani böyle işlerini bırakan yok. Peki ağıllı tacir olur ki girdiğini, yani malının girdiğini ve çıktığını bilen kimsedir. Buna diyorlar ki mükemmel tacir. Hem içinde güzel mümin o kimsedir. Ağıllı mümin o kimsedir ki nefsini daima hesaba çeker ve ölümden sonraki hayat için tedarük görür. Bu sünnet olan delildi ki nefsi hesaba çekmek vacip. Hem içinde burada üçüncü olaraktan birinci Kur'an'dan bildir, ikincisi sünneden bildir, üçüncü de alimler arasında icma var ki Kale el-İz ibn Abdüsselam rahimahullah der ki Ecma'al ulema ala vücubi muhasebetin nefsi fîmâ selhe minel a'mal ve fîmâ yestekbir minhâ. Der ki alimler toplumu icma etmişler ki ettiğin ve edeceğin emeller üzere nefsini hesaba çekmelisin. Bu da vacip olaraktan alimlerin ittifakı var ki nefsi hesaba çekmek vaciptir. Bu kitabı biz biraz okumuşuz. Lakin bugün mevzu olaraktan bu mevzuda ki dedik insan nefsini hesaba çekmelidir. Yani bu kitabın evvellerinde bize bildirildi ki insan tek günahlar üzere yok. Ben günah ettim. Keşke etmeyeydim. Vesaire bu kimi özünü gınamak kimi vasitelerden istifade ederekten Allah'a yaklaşmalıdır. Nefsini hesaba çekmelidir. Ve biz bununla yetinmiyoruz. Hatta insan yaxşı əməl etdiyi zaman yine nəfsini hesaba çekmelidir ki, mən ne üçün bu əməli daha güzel ve daha mükemmel bir şekilde etmedim. Halbuki bunu etmeye qadirdim vesaire. Nəfsini hesaba çekmek de nəfs Allah subhanahu wa ta'ala insanı yaratması ve bu insana da müəyyən xüsusiyyət vermesiyle insan diğer məxluqlar içerisinde seçir. Məxluq olarak da deyək ki, birinci cansız gəlir, sonra bitkiler gəlir, sonra ağaclar, sonra da heyvanlar, sonra heyvanlar ve sonra da insan gelir. Bu Allah Subhanahu Taala'nın yarattığı mehluktur. Ve bu mehluk da heresinin bizim bilmediğimiz özüne has Allah'ı hatırlama zikirler var. Biz bunları bilmirik. Lakin Allah Subhanahu Taala yani her bir şeyin, hatta cansız bir şeyin de Allah'ı hatırladığını bize bildirmiştir. İndi ise deyək ki, mevzumuz bundan ibaret. Min eyne nebde fi muhasebeti nefs. Nefsimi ilk hardan hesaba çekmeye başlayalım. Yani hansı emeller üzere, hansı emellerde nefsimi birinci hesaba çekelim. Bu bari İbn-i Qayyim rahimahullah der ki, birinci olarak insan nefsini esaslayalım. En fazletisinden gelip de, insan birinci nefsini ferzler üzere hesaba çekmelidir. Ferzler üzere hesaba çekmelidir. Görürsen ferzlerin necedir? İnsanın ferzi zayıfdırsa, diğer emeller o kadar insana yani o kadar deyək ki, böyle, fəzlərdə səhlənkarlıq edən bir kimsə görsəz, bir ki daha oksigraf əməllər, sünni əməllərdə daha səhlənkarlıq. Bu mənada. Birinci deyək İbn-i Qeyyim rahimahullah, birinci insan fəzlərin keyfiyyəti miqdarı baxımında özünü hesaba çəkməlidir. İkinci olaraqdan, əgər de ki, bunda fəz əməllərində bir naqislik hatırlayarsa, görəsə, ola bilsin fəzləri qəza, yəni unudub. Bunu etməlidir. Əgər bilsə ki, unudub və s. ki, düzgün yerinə etmi bunu bildiğinden sonra onu gaza etmeli, unuttum gaza etmeli ve oradaki nagisleri ıslah etmeli. İkincisi ise insan özünü günahlar üzere, yani haram olan, qadağan olan emeller üzerine nefsini hesabı çekmelidir. Ben bunları etmemeliyim. Bunlar bana buyurulmuyor ve ben bunun için yaratılmamışım vesaire. Eğer görse ki o dönem ben günahlarda eğer günahlar var, onları işleyelim. Halbuki işlememeliydim.
Bununla ne etməlidir? Əgər görsək ki, günahlar var, bunu ne etməlidir? Bir təvbə vəl istiğfar vəl həsənatin bəhiyyə. Orada müəyyən günahlar var ki, onları müəyyən ibadətlər etdikdə o günahlar silinir. Buna deyirlər, kəffar olur da əməllər. Məsələn, 5 vaxt namaz, namaz arası, məsələn, ümrə arası günahları kəffarı. Bu ki, və s. Bu kimi əməllər görsək ki, günahlar var əməllərində. Hesabdan sonra görsək ki, müəyyən günahlar işləyib, nəfsini hesab edəcək. Sonra tövbə edib istiğfar eləməlidir. Tövbə ilə istiğfarın fərqini bilirsiniz. Tövbə, dirilik məsəl üçün, Allahım sənə tövbə edirəm. Allahım sənə istiğfar edirəm. Və yaxud deyirik ki, estağfurullah, estağfurullah və estağfurullah və ətubu ilə deyirik, deyəmə. Yəqin hamı dediyi sözü bildikdə daha məqsədə uyğun olur. Tövbə ilə istiğfarın fərqini bilirsiniz. Yəqin ki, bilirsiniz. Yox, yox, tövbə yox. Tövbənin mənası odur ki, ey Allahım, sənə qayıdıram. Təbə. Deyir ki, filan kəs təbə, yəni Allaha döndü. Günahlar edirdi, təbə filan, yəni Allaha döndü. O günahları etmirdi, Allaha döndü. Məsələn, filan kəs içki içirdi, təbə anhu deyirlər. Yəni ondan Allaha döndü, tərk etdi. İstiğfar isə, Allah məni bağışla. Allah məni bağışla. Allah məni. Fərq var da ortada bildiniz. Günahdan dönürsən Allaha. Estağfurullah dedikdə isə Allah məni bağışla deyirsən. Dönürsən və sonra Allahdan istiğfar edirsən. Birinci burada gəldik ki, tövbə. Tövbə edirsən və istiğfar eləkdən Allahdan bağışlama edirsən. Yəni günah, günaha gedə gedə, günah üzərində heç kim istiğfar eləmir də. O da məqbul deyil axı. Günah üzərində sən istiğfurullah deyirsən. Aydın, bunun üçün belə, yəni belə incəliyə girəsə olsaq, mənaların tövbə, yəni günahdan döndüm Allaha, Allahım məni bağışla. Sənə gəldim. Peşmançılıq çəkib və s. Bu da bu yəni bu peşmançılıq da tövbəyə daxil olan əməllərdəndir. Sonra biri, ikinci, üçüncü olaraqdan insanın müəyyən qəflətlər var. Müəyyən qəflətlərə bağlıdır insan. Bu qəflətlər üzrə insan yenə özünü hesaba çəkməlidir. Baxmalıdır. Qəflətləri nə üzərində? Fikirləşməlidir ki, Subhanallah, Allah Subhanahu wa Taala'nı Taala məni niçin yaratdı? Limə xaləqəni? Fikirləşməlidir ki, Allah Subhanahu wa Taala məni niçin yaratdı? Bəzi insan bundan qafil qala bilər. Başı qarışır dünyaya və yaxud da ki, başqa işlərə və yaxud da ki, müəyyən dünya sıxıntısı, kifayətdə dünya sıxıntısı, yəni heç kim dünya sıxıntısını özünə dərd etməsin. Hətta yəni dünya sıxıntısı, vətən əlin aşağı olması və s. bunlar yəni səni üzməsin. Hətta yəni imkanlı kimsələrin də qəflətləri var. İmkanlı kimsələrin qəflətləri daha çoxdur. Onun üçün yəni, Allah Subhanahu wa Taala verdiyi, yəni olduğun hal üzərə Allaha dönməyi fikirləş. Yəni olduğun, yəni bəzən şeytan bizə bildirsən ki, qəflətdəsən, əvvəldən darlığın var, darlığı bəhanə eləmə. Və ya ki, kimsə imkanlıdır, imkanın onu məşğul etdiyinə fikir verməsin. Oradakı o dönən məsələ nədir? Sənin Allaha nə zaman dönməyin? Məsələ başa düşüldü? Bəli. Əgər görsə ki, qəfləti var, dərhal Allah Subhanahu Taala dönüb, Allah Taalaya qayıtıb, Allahdan yəni etdiyi günahları, qəflətini bağışlama diləməlidir. Sonra isə özünü danışdığı əməllər üzrə insan hesaba çəkməlidir. Çünki dil insanı ən çox cəhənnəmə atan əməllərdən birisidir. Bir gün Ömər radiyallahu anh evə daxil olur, bir otağa daxil olur, Əbu Bakır radiyallahu anh dilini tutub gəzir belə. İki nə olub? İki, yəni bu dil məni cəhənnəmə vadar etdi, cəhənnəmə saldı. Yəni başqa bir hədisdə, yəni insanları danışdıqları daha çox cəhənnəmə salmağa salan vasitələrdəndir. Çünki insan danışır, yorulmur. İnsan danışır, yorulmur. Və bunun müalicəsi olaraq da Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bir hədisdə iki cümlədə bunu izah etdi. Bir hədisdə iki cümlədə bunu izah etdi ki, Allaha və axirət gününə iman bir cümlə olsa deyək, Allaha və axirət gününə iman gətirən kimsə ya xeyir danışsın ya da ki sussun. Başqa bir hədisdə deyir ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem mən samətə necə? Kim sakit durarsa nicat tapar, qurtular. Bunun üçün insan danışdığını da hesaba çəkməlidir. Danışdığını hesaba çəkməlidir. Əgər dilinə məhakim ola bilmirsənsə, ağzına bir şey qoy. Ki, hətta danışmaq istədikdə onu çağır, danış. Yəni, bu da müəyyən bir səviyyə ehtiyac var. Heç kim də bəhanə eləməsin ki, biz o səviyyəyə çata bilmirik. Əgər görsən ki, artıq şeylər danışırsan, özünü müalicə et. Müalicə et. Bəyən bir xəstəlik olduqda insan dərhal qaçır
xəstəxanaya. Bu kimi məsələlərdə hara qaçmaq lazım? Dinə hakim ola bilmirsən və ya da ki, müəyyən bir əməllərin var, hara qaçmaq lazım? Elm əhlinə qaçmaq lazım ki, bu da yəni dünyalıq bədən xəstəliklərinin həkimləri həkimlər olduqları xəstəliklərin müalicəsində həkimlərə getdiyimiz kimi ahirət məsələlərindəki naqislərimizin də düzəlməsi üçün də elm əhlinə müraciət etməliyik. Onlar sizə öyrətməyə məcburdurlar və siz də onlara gedib özünüzü müalicə etməyə məcbursunuz. Heç bir məbləğ tələb etmədən 24 saat qulluqdadırlar. Birinci insan öz nəfsi danışıqlarını hesaba çəkməlidir. Ondan sonra insan getdiyi yerə görə ayağının getdiyi yerə görə özünün nəfsi hesaba çəkməlidir. Nə üçün orada getdi? Axı getməməli idi. Sonra əlinin toxunduğu şeyə görə insan özünün nəfsini hesaba çəkməlidir. Qulağının eşitdiyi görə. Nə üçün mən yəni bu danışdığımda və ya da ki getdiyimdə, toxunduğumda, eşitdiyimdə nə istədim? Nə üçün bunu etdiyim deyə özünün nəfsi hesaba çəkməlidir. Çünki bu dünyada nəfsini hesaba çəkən kimsələrin qiyamət günündəki hesabları yüngül olar. Bunu unutmayın. Bu dünyada nəfsi hesaba çəkən kimsələrin qiyamət günündəki hesabı yüngül olar. Çünki bu dünyada sən onu pisliklərdən və xeyirlərdən ayırdın və o zamanda o gün gəldikdə isə ancaq orada xeyirlər görəcəksin. İnsan hər bir halda özünü hesaba çəkməlidir. Hər bir halda insan özünün nəfsini hesaba çəkməlidir. İstər danışığında olsun, istər başqa əməllərdə olsun. Sonra deyir ki, İbn-i Qayyim rahiməhullah əməli tətbiq olaraqdan deyir ki, tətbiq olaraqdan İbn-i Qayyim rahiməhullah deyir ki, fəbəyyənə məllədi yubdəv bihi fil mühasibə. Burada belə yəni müqəddimə kimi deyir. Sonra deyir ki, insan ilk olaraqdan deyir ki, birinci nədən başlamalıdır? Fərzlərdən başlamalıdır. Çünki fərz əsildir. Fərz əsildir. Deyir ki, burada qayda olaraq deyir ki, belə qayda insanı məsələn daha gözəl başa düşməyə yardım edir. Deyir ki, inna cinsə fi'l vacibət fi şər a'la min cinsi tərkül muharramat. Deyir ki, vacib olan bir şeylər, şəriətdə vacib olan əməllərin etməsi tərk olunan əməlləri etməsindən daha üstündür. Yəni vacibləri etmək haramları, qadağanları tərk etməkdən daha üstündür. Vacibləri yerinə yetirmək, təkləri tərk etməkdən daha üstündür. Yəni vacibət əl-məqsud fil asıl. Çünki vaciblər nədir? Şəriətdə məqsəddir. Ki, sən bu vacibləri edəsən. Vacibləri deyəm, burada fərzlər qəsd olunur və s. Fəyərdülü əbdül mühətib nəfsi fil fəraid. Gələk, fərzlər üzərə insanın nəfsini hesaba çəkməlidir. Əgər onu bir naqislik görərsə, bəzən məsəl üçün fərzlər üzərə insanın nəfsini hesaba çəkməlidir. Bilək ki, bizim nə həcimiz var? Həc, deyək ki, müəyyən yollar keçməli həcə getmək üçün. Bu da fərzdir. Həmçinin Ramazan orucu aydındır. Bizə o daima gündəlik həyatda rastlaşdığımız ən gözəl fərz namazdır. Namazı özümüzə hesaba çəkməliyik. Yəni, hesaba çəkmək deyək də onun keyfiyyəti barəsində, gözəlliyi barəsində, ədası barəsində. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm namazın mühümlüyü barəsində çox şiddətli hədislər var. Yəni, bir iş mühüm olduqda bir insanı özünə dəvət edirsən. Adi bir iş olduqda o işi orada yerində bit görürsən. Düz deyil. Amma bir iş mühüm olduqda onu çağırsın evə, yaxını çağırsın. Düz deyil. Həmçinin Allah subhanahu wa ta'ala namazın mühümlüyünə dolayı Peyğəmbərimizi sallallahu aleyhi ve sellem yerdən meyraca öz yanına da çağırdı və orada fərz qıldı. Yəni, namazın mühümlüyü yəni əvəz olunmazdır. İnsan namazlarında özünü hesaba çəkməlidir. Və bəzən rastlaşırıq ki, insan fərz namazlarında çox qəflətdədir. Ədasında, vaxtı yox, ədasında. Bəzən insan vaxtında deyil, lakin ədasında, keyfiyyət necə edilməsində çox qəflətdədir. Yəni, saymaqla bitməz, insanlar müəyyən çox xətalar yol verirlər. Yəni, çox xətalar yol verirlər. Bunun üçün nə etmək lazım? Namazlar üzərinə düşmək lazım. Bunun keyfiyyəti barəsində, vacibliyi barəsində. Böyle bilən adam görsən, bax, mən namaz qılıram, yəni bu riya daxil deyil. Riya daxil deyil ki, bax, mənim namazımda nəsə naqislik görürsən, yəni sünnə müxalif olur. Və yaxud da naqis bir sünnə görürsən, yox. Belə illərdir namaz qılırıq belə. Bir insan var idi, deyir ki, mən 10 ildir, 20 ildir namaz qılıram, lakin deyir, dilimi tərpətmirəm. Heç də danışmıram, sakit belə. İnsan nədir, namazdan nədir? Namazdan qafildir. Halbuki fərzdir. Halbuki sən bunu, özü bunun keyfiyyəti barəsində ən gözəl şəkildə hesaba çəkməlisən.
Çünkü namaz vacipti. Peygamberimiz sallallahu aleyhi ve sellem hadislerin birisinde, yani hadis şiddetli olsa da, yani küfürle iman arasındaki fergi namazda gördü. Çünkü kafir ama o vakti zamanında kafirle namaz kılmadılar. Ve Müslümanla kafirin ayrılması o zaman da namazdan bilinirdi. Kim namaz kılırdısa Müslümanların cergesindeydi. Kim namaz kılmırsa geri Müslümanların cergesinde gezirdiler. Bu kibir emeli, bu kimi vacip olan emelleri biz en güzel, en mükemmel şekilde yerinde yetinmeliyiz. İkincisi el muharramat ve menah. Qadağan ve haramlar üzere. Haramlar üzere özümüzü hesaba bakmalı. İnsan öz nefsini daima hesaba çekmelidir. İnsan öz nefsini hesaba çekmelidir. Bakmalıdır. Eğer haram bir amel edipse, haramı varsa veya ki qadağan bir ameller edirse, ya bu aşikarda olur, çoxu defa ne olur? Gizlinde olur. Bunun gördükten sonra bunun islahına çalışmalıdır. Bunu gördükten sonra qadağan görürse hayatında veya davranışında bu da ama bazen teklifte olabilir bu hamı məlum. Bazen kardeşler arasında, mehri ve dostlar arasında da olur bu kimi haram emeller, qadağan olan emeller kardeşlerimize karşı. Bu da neye gayetir? Haram da deyək ki, qadağanlar bir ara yığılıp yığılıp hatta yani haram Allah alabilir, haram şekil alabilir. Eğer görsek öz nefsinde müəyyən qadağalara girir, müəyyən qadağalar edir, nefsini hesaba çekmelidir. Ben bunu etmemeliyim. Allah'a qayıtmalıyım. İstiğfar etmeliyim. Eğer görse ki fe inkâne kad iktesebe mâlen haramen bir riba tehallese minhu. Haramlar geldikte ise birini görse ki müeyyen ticarete girip ticarette ne var? Etti ticarette riba var, faiz var, selam var, bunu ne etmedi? Bundan uzaklaşmalıdır. Çünkü haram gördü. Evvel bilmirdi, girmişti ticarete, sonra örgendi ve ticaretini hesaba çekti. Gördü ki burada riba var. Ne etmeli? Bundan tehallüs etmeli, bundan uzaklaşmalıdır. Veyahut ki kiminse hakkına girip, kiminse hakkına girip. Bu hakikaten zamanımızda en sık rastlaştığımız emellerden saymaktadır. Teessüfler olsun ki insanların buna o kadar ehemmiyet vermiyorlar. Kimisi hakkına girmek, bu kimi şeyler. Eğer görsen ki bu var, hissedinse o gün kimse hakkına girmişsen, tesamüh hele kardeşinden. Kardeşime affet, bağışla. Səhv ettin. Bunu sen utanıp bunu dememeyin, kıyamet gündeki senin yani bundan daha pisti. O gündeki əzab veya o gündeki gelecek ceza daha pisti. Ona göre o gün gelmezden evvel bugün hakları hak sahiplerine kaytar. Kimse söyleyebilir, kimse vurabilir. Bu olabilir. Bu Adem evladında rast gelinecek bir şeylerdendir. Yani bizde günahlardan masumiyet bizde yoktur. Biz bu olsa bizde yani biz yani melekler seviyesine çıkabilir. Bu mümkün değil. Çünkü Allah Subhanahu ve Teala bizi yarattı. Meleklerden farklı olarak da bize nefs koydu. Nefs koydu. Bu nefs üzere biz çünkü Allah ne içindi bu? Yani bunu unutmayın. Yani, liyabluvakum eyyukum ahsunu amelen. Yani hansınızın daha güzel emel sahibi olmasını bilmek için Allah Teala Kur'an'da Mülk Suresi'nde dedi ki bu hem de ölüm ve hayatın yaratılması ve ölüme öz yerinde hayat yaşadığımız bu hayatta bu şeyler bizim başımıza gelir. Nefs varsa bizde biz mütlektir ki günah etmeliyik. Labud ki biz günah etmeliyik. Ve bu günahtan da kayıtmak da bize ağıl olaraktan Allah Subhanahu Teala vermiştir. Sonra üçüncü olaraktan tüm yuhasibu nefse alel gafle en mahrugale. Yaratıldığı maksat üzere insanın gafilliği var. Ne için yaratıldım? Allah beni ne için yarattı? Bazen en mühim meselelerden ki bu insan bundan gafil kalır. İnsan bundan gafil kalır. Ne etmeli? Eğer görsek ki insan lağlağaya, oyuna ve en şeylere insan haram olmayan emeller başı karışıp bunlarla meşguldu. Bunlar görse ne etmeli? Bunlardan kaydıp, dönüp Allah Subhanahu ve Teala'ya dönmeli, kayıtmalı. Çünkü ne için? Bunu yaranma maksadı bu değil. Allah Teala'nın maksadı, bunu halk etmesindeki maksat bu değil. Böyle diyelim. Allah Subhanahu ve Teala bizi yarattı, biz değil. Ve bizi yaratmakla bizi baş başına bırakmadı. Ve bildi ki bu insan yarandısa bunun için yeme, içme, hava vesaire bunlar lazımdı. Düz değil. Allah Teala bunları bizlere verdi. Hesapsız verdi. İster yemeğimiz olsun, ister içmeğimiz olsun, ister hava olsun. Bu bizim
canımızın gıdalanması, inkişafımız, hareketimiz için. Lakin nefsimizin gıdalanması, nefsimizin güzel şekilde, yani bir yırtıcı canavar, aslan, pelenk olmamamız için bize Allah Subhanahu ve Teala o nefsi İslahı için bize Allah Subhanahu ve Teala özüne iman getirmeyi buyurdu. Çünkü bu cismin, bu bedenin yaratılmasındaki maksadı yalnız Allah Subhanahu ve Teala bilir. Ve bu insan da yalnız Allah'ı zikriyle, Allah'ı hatırlamakla, Allah'a dönmeyle rahatlık yapabilir. Çünkü Allah Teala ki ela bi zikrillahi tatmainnul kulub, nefsler Allah'ı zikretmekle rahatlık takmaz mı? Başka bir ayet Allah Teala diyor ki kim Allah'ın zikrinden yüz dönerse biz ona şeytanı musallat ederiz. Ve o da onun dostu olur. Ve kim de Allah'ın zikrinden yüz dönerse o bu dünyada sıkıntıda yaşar. Çünkü neden yayındı? Maksetten yayındı. Bir ki sen her yansı bir maksetten yayındınsa misalı nedir birisiyiz? Adil götürüp gelen bizim bu telefonlar. Bu o set dairesinden çıktığı müddette işlemeyecek. Aydındır. Bizim de ehate dairemiz var. Ondan çıktığımız, yani ibadetten, itaatten çıktığımız takdirde biz hiçbir zaman rahatlık tapabilmedik. Esir rahatlık Allah Subhanahu ve Teala'ya ikbal edemektedir. Olaraktan insanın öz hareketlerinde, öz beden üzerine evvel dediğimiz gibi nefsini hesaba çekmelidir. Ne için ben bu sözü dedim? Ve ne için ben baktım? Ne için o yere gittim? Aydındır. Hatta sevabın belə deyək, hətta sevabın hasil olması üçün insan özü nəfsini hesaba çəkməlidir. Nə üçün biz bura gəldik? Nə üçün biz bunu dinlədik? Aydındır. Bunların sevabın hasil olması üçün nəfsimizi hesaba çəkməliyik. Necə? Nəfsimi hesaba çəkdikdən sonra demem bura getdim Allah üçün. Və Allah üçün gedirəmsə nəfsimi hesaba çəkirəm demək, Allah üçün getdimsə niyyətimi düzəldirəm və bu nəfsi hesaba çəkmək insanı yardım edir. Özünü düzəltməyə, qəflətdən ayırmaya yardım edir. Beşinci olaraqdan insan niyetler üzere özün nefsini hesaba çekmelidir. Niyetler üzere. De ki niyet emelden önce gelir. Birinci niyet edersen sonra emel edersen. Ve eğer niyetin güzeldirse, niyetini ihlasla güzel şekilde düzelttinse emelinden sana hayır kalır. Eksi halde bazen insan namaza gelir, namaza girir, namaz kılır, kutalır, hangisi namaz olduğunu bilmir. Niyeti olmadıysa, niyeti olmadıysa namazda namaz kabul değil. Gayri tar namazı yeniden kıl. Bunu bildikten sonra insan labuddu ki öz nefsini, gelbini hesaba çekmelidir. Gafletlerinden, nagisliklerinden özünü düzeltmelidir. Çünkü insan Allah Subhanahu ve Teala onu o için, o maksat için yaratmıyor. Ve bazen insanın nefsi düzelmir. Bazen insanın nefsi düzelmir. Adil ya ticarette alınmazsa iş için neydiysen kovursan cezalandırırsan. Aydındır. Ve hem içinde insanın etmeli öz nefsini cezalandırmalıdır. Bu alimlerden, sahabelerden nefslerini cezalandıran kimseler var. Bunu da okuyak kifayet eder. Görüm ağır gelmesi. Ömer radıyallahu anh. Ömer bin Hattab radıyallahu anh. Der ki: "Aqaba nefsu hina fatatuhu salatu al-asr fi cemaatin bi an tasaddaq bi ardin qimatuha 100.000 dirham." Ömer radıyallahu anh. Asr namazını cemaatla kılmaya çatmadığı için kıymeti 100.000 200 dirhem 200 2000 dirhem vermekle özünü nefsini kınadı. Nefsini cezalandırdı. Ne için ben esir namazı cemaatı kılabilmedim? Ceza olarak da nefsine öz malından çarpıp harcladı. Hemşine İbn Ömer radıyallahu anh. Fe izâ fetehtu salâti fi cemaatin ehtike leyle kullaha. Peki İbn Ömer radıyallahu anh bir namazı cemaatıyla kılmaktan çatmazdırsa geceni ihya ediyordu. Hemçine Ömer bin Abdülaziz rahimahullah ahkara leylete salatil maghrib hatta tatlu'a kevkeben fe'a'teka rakabetin. Ömer bin Abdülaziz rahimahullah maghrib namazını ta iki ulduz görülene kimi geciktirir? İki ulduz görülene kimi geciktirir? Yani bu yenede namazın çıktığı anlamına gelmir. Lakin buna bakmayaraktan öz nefsini hesaba çekir, iki kul azat edir. Vefatet İbn Abi Rabi'ate rahimehullah. İbn Abi Rabi'ate hemşinde bundan da seher süp namazının sünnetini kılmaya çatmır. Ve ukube olaraktan, ceza olaraktan bir kul azat edir.
وابن عون رحمه الله نادته أمه فأجابها فعلى صوته صوتها فأعتق رقبتين. ابن عون رحمه الله'ın anası çağırır. Anası çağıranda anasının özünün sesi anasının sesinden hündür çok bek çıktığına göre özünü cezalandırır, iki kulağı azat edir. Vesaire. Bu kimi salih kimselerden öz nefislerini hesaba çeken kimseler var. Çünkü insan nefsini hesaba çekmediyse bu nefs düzelen değil. Nefsini çekmese insan düzelen değil. Bu için insan çalışıp nefsini hesaba çekmelidir. Eğer düzelmirse müeyyen yani şeriyete buyurulan bu kimi emellerle nefsini cezalandırılır. Eks halde nefs düzelen değil. Allah subhanahu ve teala bize işte fayda olsun. Ve sallallahu ala nebine Muhammed ve ala alihi ve sahbihi ve selleme teslimen kethira.